Dövlətimizin başçısı ölkələrimiz arasında iki tərəfli münasibətlərin müsbət istiqamətdə inkişaf etdiyini bildirərək, iqtisadi sahədə də əlaqələrimizin fəallaşacağına ümidvar olduğunu vurguladı. Prezident İlham Əliyev Malayziyanın beynəlxalq aləmdə Azərbaycana göstərdiyi dəstəyə toxunaraq, həm torpaqlarımızın işğalı zamanı, həm də tarixi nailiyyətimiz olan ərazilərimizin işğaldan azad olunmasından, suverenliyimizin və ərazi bütövlüyümüzün bərpasından sonra Malayziyanın ölkəmizə daim dəstək göstərməsini yüksək qiymətləndirdi. Azərbaycan prezidenti torpaqlarımızın ermənilər tərəfindən işğalı dövründə həmin ərazilərimizdə məhv edilmiş dini tarixi abidələrimiz barədə məlumat verdi. Dövlətimizin başçısı Datuk Mutanq Taqalın ölkəmizə səfərinin münasibətlərimizin genişlənməsi, o cümlədən parlamentlərarası əməkdaşlığın inkişafı baxımından önəmini qeyd etdi və bu səfərin əlaqələrimizin perspektivlərinin müzakirəsi üçün yaxşı imkan yaratdığını bildirdi. Datuk Mutanq Taqal ilk növbədə Malayziyanın kralı Əlahəzrət Sultan İbrahimin salamlarını və yenidən prezident seçilməsi münasibətilə bir daha təbriklərini dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara və təbriklərə görə minnətdarlığını bildirdi. Onun da salamlarını Malayziyanın kralına çatdırmağı xahiş etdi. Görüşdə Azərbaycanın qoşulmama hərəkatına sədirliyi dövründə ölkələrimizin bu hərəkatının gücləndirilməsi istiqamətində fəal birgə əməkdaşlıq həyata keçirdikləri, eyni zamanda İslam Əməkdaşlıq Təşkilatında da Azərbaycanla Malayziyanın yaxından qarşılıqlı fəaliyyət göstərdikləri məmnunluqla qeyd olundu. Ölkələrimizin bir-birindən uzaqda yerləşməsinə baxmayaraq, Azərbaycanla Malayziya arasında mövcud olan güclü siyasi əlaqələrin investisiya, ticarət sahələrində və biznes dairələr arasında əməkdaşlığın fəallaşması üçün yaxşı imkan yaratdı. Görüşdə COP29 çərçivəsində əməkdaşlıq məsələləri müzakirə olundu.